Bizə bu gün fikrinizə qüvvət olar. Doğrudan da düşünən beyinlər çox-çox lazımdır. Özümüz olmağa bəzən deyirlər səbrimiz çatmır, amma bunun da müxtəlif səbəblər var. Amma ictimai mühitlə təxəyyül arasında mən həmişə müşahidə elədiyim bir hadisə var. Niyə barışmazlıq bəzən çoxdur? Bu nədən doğur? Mən siz bu suala demək olar ki, nisbən özünüz cavab verdiniz. Nə üçün? Çünki sağlam düşüncə mənim üçün çox vacib amildir. İnsanın sağlam düşüncəsi çox onun həyatında mühüm bir rol oynayır. Mən hesab edirəm ki, bax, insan ümumiyyətlə yaranarkən, yenə demək istəyirəm ki, tamaşaçılar deyəcək ki, Noruz Aslanov yenə də öz köhnə amplasına qayıtdı. Amma mən yenə də qayıtmışam ki, hər bir insan düşünməlidir ki, bu dünyaya nə üçün gəlibdir və bu suallar daim onu narahat etməlidir. Yəni, biz sağlam düşüncəli olmalıdır. Bizim məqsədimiz, niyyətimiz düz olmalıdır. Biz yalandan uzaq olmalıyıq, biz kiminsə pislik eləmək niyyətində olmamalıyıq. Məşhur 10 kəlam var ki, elə insanlar onu oxsalar və bilsələr ki, kiminsə yalandan özünə şahid olmaq olmaz, kiminsə əxlaqına, həyatına xəyanət etmək olmaz, yalan danışmaq olmaz və s. və s. və ilaxır. Elə bu 10 kəlamı insan götürsə, öz yaşam tərzini müəyyənləşdirə bilər. Və mən hesab edirəm ki, bu sağlam düşüncə bizim həyatımızda olan bir mayaqdır ki, biz onun işığına mütləq olaraq yığışmalıyıq və o işığa doğru getməliyik. Bilirsiniz, pis xislət olan yerdə, pis niyyət olan yerdə təbii ki, pis əməllər və pis nəticələr əldə edirik. Yenə demək istəyirəm, bir müharibələr pis niyyətin nəticəsi olaraq bugünkü günlə dünyanı dağıdır. Və insan əgər, tutaq ki, hansı bir bugünkü gündə insana elə bir güc verilib ki, o artıq, demək olar ki, fövqalada bir aləm düşüncəsindədir və o hesab edir ki, bugünkü gündə mənim hansısa bir qərarımla mən dünyanı dəyişə bilərəm. Və əfsuslar olsun ki, belə hadisələr olduğu halda o insan artıq özünü fövqal bir qüvvə kimi qəbul edir və hesab edir ki, bu dünyanı o idarə etmək əzmindədir, iqtidarındadır və bunu edə bilər. Mən müəyyən qruplarda deyirəm, müəyyən misal üçün elə birliklər var ki, onlar bugünkü gündə dünyanın proseslərinə, hadisələrinə təsir etmək istəyirlər. Misal üçün, haradasa əgər onlar hansısa bir silah satışını təcrid etmək üçün silah havaq satılır, əgər müharibə olsa, təbii ki, hansısa bir məkanda, hansısa bir maraq olmayan bir yerdə, hansısa bir münaqişənin yaranmasının səbəbkarı olurlar ki, orada o münaqişə yaransın, orada müharibə yaransın və onlar o silahı satsınlar və gəlir əldə etsinlər və bu inanda firavan yaşasınlar. Amma gəliriz bunun nəticəsində görürüz nələr baş verir. O ölkələrdə uşaqlar qırılır, analar ağlar qalır, bütün hər bir infrastruktura bərbat olur. Bir sözlə, müharibə gedir. Orada nə ola bilər? Ancaq və ancaq rəzalət və fəlakət. Və yaxud ikinci bir məsələ. İkinci məsələ ondan ibarətdir ki, hansı bir qüvvələr var ki, onlar o böyük bir maliyyə mənbələrinə məxsusdurlar və onlara yiyələniblər. Ta ki, narkotik satışıdır. Və siz təsəvvürə gətiririz ki, bu elə bir sistemə çevrilib ki, mən deyərdim ki, neftdən sonra və digər sahələrdən sonra ən gəlirli bir sahədir bu. Və artıq bundan istifadə edirlər. Siz təsəvvürə gətiririz ki, o gəlirlərin hesabına, o fəlakətə bu dünyada apardıqları haqqıda, o pulun qazanılması hesabına nə qədər insanların həyatı iflasa uğrayır. Onlar bədbaxt olurlar, onlar bu dünyanı dəyişirlər. Yəni, məqsəd, mən yenə də qayıtmaq istəyirəm, xoş niyyətli olmaq lazımdır. İnsan xoş niyyətli olmalıdır. İnsanın sağlam düşüncəsi olmalıdır. İnsan bu həyata, yenə deməsin ki, qayıtmaq istəyirəm birinci suala ki, zamanı nəzərə alıb ki, bu zaman çox qısadır və bunu nəzərə alıb yenə də öz həyatını elə qurmalıdır ki, pislikdən biraz uzaq olsun, yaxşılığa doğru geçsin, işığa doğru geçsin. Və bu işıq da təbii ki, özü də bir, görürsünüz, o şam yanır. Amma baxmayaraq ki, bugünkü gündə burada çox yaxşı işıqlandır, amma onun xüsusi işığı var. Onun xüsusi təbiili var. Enerjisi var, onu seyir. Enerjisi var, bəli, tamamilə doğrudur. O yanır ona görə ki, bizlər varıq bu dünyada. Və ona görə yanır ki, biz onun yanmağını dərk edirik. Doğrudur. Şam yanmasa, başına pərvanə dolanmaz da. Noruz müəllim. Bizim axıcanlı musiqimiz də var. Biz bugün istəyirik ki, yeri gəlmişkən, az öncə çəkilişdən öncə də Noruz müəllim dedi ki, mənim həyatımda da xüsusi rolu olub bizim çox dəyərli bəstəkarımız. Bugünlərdə dünyasını dəyişdi, amma fiziki dünyasını dəyişdi. O ruhən həmişə bizimlədir, onun bəstələri. Dolaqlar, dillər əzbəridir. İndi yeri gələr Ramiz Mirşli yaradıcılığından
bir nümunə eşidək. Ama sizin deyəcəkləriniz varsa, Noruz müəllim, xatırlayaq dəyərli bəstəkarımızı. Allah ona rəhmət eləsin. Mənim dəfələrlə efirdə qonağım olub Ramiz müəllim. Çox məzəli, duzlu söhbətləri var idi. Həmişə pozitivlik, xüsusi enerji axırdı ondan insana. Buyurun, Noruz müəllim. Mən 98-ci ili yadıma salmaq istəyirəm. Onda Ramiz müəllim Azərbaycan televiziyasında musiqi redaksiyasının rəhbəri işləyirdi. Və o vaxtı mənim atama həsr olmuş bir veriliş hazırlanırdı və orada bir musiqi hissələri var idi. Və mən bir qərara gəldim ki, musiqiçi olaraq onun şiirinə iki musiqini özüm bəstələdim. Mənim ilk bəstələrim idi. Noruz bir xeyli mahnıları var. Və açıq istedim ki, mən o vaxtı Ramiz müəllim onu göstərəndə, Ramiz müəllim baxdı və mahnılar çox xoşuna gəldi. Və mən dedim ki, Ramiz müəllim, bu mənim elə ilk və yəqin ki, axırıncı bir işimdir. Amma o mənə qeyd elədi, dedi ki... Hansı bəstələr idi olar? Bir Niyal mağnısı idi, onu Könül Kərimov oxudu. Bir də Ata mağnısı idi. Və o baxdı və onun çox xoşuna gəldi və dedi ki, yox, Noruz, sən bu işi davam elə. Mən dedim, axı, bu peşəkarlıqdan biraz uzaqdır mənim işimdən fəndir. Dedim, mən sənə sözümü dedim, davam elə və təbii ki, mən ona minnətdaram. İnanınız mənə, Səyyar xanım, əgər o sözü o deməsəydi, onun qəbri nurla dolsun, ruhu şad olsun. Bəlkə də mən bu yaracılıq sahəsində bu qədər addımlar atmazdım. Demirəm ki, mən uğurlar qazanmışam, demirəm ki, mən nəyəsə yaxşı iş görmüşəm. O artıq tamaşaçıların, dinləyicilərin üzərində qalsın. Amma bu yaracılıqda gördüyüm işlər vardır və onun əsasını, onun təməlini qoyan elə bizim görkəmli bəstəkarımız. Tamamilə siz düzgün qeyd elədiniz. Bax, bir gün o bizim yanımızda yoxdur, cismən yoxdur. Amma onun gözəl mahnıları bizim yanımızdadır. Və o mahnılar daim olaraq Azərbaycan durduqca yaşayacaq və onun ruhu həmişə şad olacaq. Allah ona rəhmət eləsin. Amin deyək, amin deyək və gəlin ruhunu alaq. Hə, Almaz xanım, bir könül sındırmışam. O vaxt Ovqat verilişində 2006-cı ildə Ramiz Müşlü qonağım idi. Dedim, hansı xanıma yarı zarafat, yarı ciddi, möhkəm sındırmışsınız deyəsiniz, hətta nəğməyə köçüb. Dedi, yox, bunu mən yox, İslam Səfərli. Deyəsən, ilk vacisi olub, o sınırı, bu oxuyub çünki. Sözüm məlumdur, əlbəttə. Bəli, bəli. Şad olsun Ramiz müəllimin. Təbii ki, Ramiz müəllim bizim Azərbaycan musiqisi üçün böyük bir mədəni irs qoydu, getdi. Adam heç sözün düzü inana da bilmir. Cismən olmasa da, təbii ki, Ramizin işli ruhən hər zaman bizimlədir, öz mahnıları ilə. Gəlin dinləyək, buyurun, Almaz xanım. Thank you.
Təşəkkür edirik. Doğrudan da poeziya nümunəsi yazılır, amma musiqinin qanadlarında bir başqa bir ovqat yaradır. Hə? Noruz müəllim, siz də hiss elədim, bir xeyli fikrə getdiniz. Bəli, doğrudan da böyük bir aləmdir. Almaz xanım, bəli. Təşəkkür edirəm. Ay, çox sağ olun, mükəmməl bir ifa, ansambl yüksək səviyyədə. Profesyonallık başka bir alemdir. Tamamen doğrudur. Mükemmellik doğrudan da her insana, her bir necəki sənətkara şamil olmur. Ama sizde o var. Teşekkür ederim. Bu bir eserdir. Ümumiyyətlə Ramiz müəllimin yazdığı her bir musiqi eserdir. Ve sevirəm ki, onun üzerinde büyük bir duygular, büyük bir hisler vardır. Çünkü hislerle yazılan eser tabii ki tarixte kalır. Doğrudur. Qətən Təbrizi deyirdi ki, eşqin qarşısında öğüt faydasızdır. Məni yalnız aşık olmayanlar məzəmmət edə bilər. Doğrudan da o əsərlər ki, o poeziya nümunələr, musiqilər ki, böyük eşqdən yaranır, onun əvəzi yoxdur və illər, əsrlər boyu yaşayacaq nə qədər ki insan var və nə qədər ki insanlıq var. Təşəkkür edirik bir daha gözəl ifaya görə, bu dolğun məzmunu fərqə. Noruz mənim bəstələrindən yəqin ki, bilirsiniz. Bildiklərinizdən oxuyacaqsınız bugün. Biraz ansambla hazır eləməmişik. İnşallah. Amma təbii ki, Noruz müəllim mahnıları hər zaman sevilib, sevilib. Mən də çox böyük hörmətim var. İnanın ki, həm özünə, həm... Mən bir daha yaddaşın həm söhbətimizin kiçik dosyal tərcüməyə halına nəzər salmaq istəyirəm. Bəli, hal-hazırda həm söhbətimiz millət vəkili, əziz tamaşaçılarımız Novruz Aslandır. Yeni Azərbaycan Partiyası tərəfindən 2003-cü il prezident seçkilərində Novruz Aslan Ulu Öndər Heydər Əliyevin vəkili olub. 2008-ci il prezident seçkilərində isə Cənab Prezident İlham Əliyevin vəkili olub. Yəni, Novruz Aslanın siyasi-ictimai fəaliyyəti ilə yanaşı, onun doğrudan da bir-birindən çox dəyərli yazıları və ona qədər kitabları var. Ona qədər kitablar müəllifidir. Onun Xeyir və Şər, Bir Daha İnsan haqqında, Ədəbi Düşüncələrim, Varlı Olmaq İstəyirsənsə, Davamın da demək olar və digər Aypara Cəmiyyətlə bağlı bir xeyli kitablar var. Və bu görüşə gələrkən, əslində mən o kitabları oxumuşam və hətta dəfələrlə qayıtmışam o kitabları. Amma bu, yenə vərəqlədim, ehtiyac bildim Noruz müəllim. Bilmirəm, bu sualı mən sizə vermişəm, verməmişəm. Bəlkə bu fikir indi diqqətimi çəkdi. O xeyir, şər kitabını oxuyarkən qəribə bir maraqlı bir fikriniz gəldi mənə. Bu məhvulların heç bir vədə pozulmasının tərəfdarı deyilsiniz. Ona görə ki, bu hər ikiz bizim şəhərimizdə yaşayır. Amma azlığı çoxluğu var da, azı çox eləməmək iqtidarında olaq arzu edirəm. Tamamilə yəni, doğrudur. Bu fikirdən yəqin ki, çıxış eləmsiniz. Bir dəfə biz bu söhbətə qayıtmışdıq sizinlə. Ümumiyyətlə, zahir qüvvələrin insan həyatına təsirinə çox inanırsınız. Bu fikir yenə də gerçək olaraq qalır sizin üçün? Qalır. Əfsuslar olsun ki, həyat onu göstərir ki, qalır. Misal üçün, mən hesab edirəm ki, insanlar təbii ki, öz təbiətinə uyğun olaraq öz fəaliyyətini keçirtmirlər, yəni ki, öz fəaliyyətdə olmurlar. Digər qüvvələr sayəsində də onlar hərəkət edirlər. Yəni, kimsə deyir ki, biz kosmosla bağlıyıq, kimsə deyir ki, biz hansı bir nəzərlərlə bağlıyıq, kimsə deyir ki, biz ümumi dünyavi bir şuur bizi idarə edir. Ümumiyyətlə, hansı bir bağlılıq var. Bax, yəni, ruha inanırsınız. Məsələn, insan dünyasını dəyişəndə, yenə o kitaba qayıdıram, bəli, biz çox yaxşı bilirik ki,